Yine de sizin rehmeniz. Yeniden görüşürse gelmişim. Yəqin alınsa bu vlog gider efirəm. Bu istilərdə inanın video çekmeye heyim yoxdur. Ona göre üzülürsən, istilər keçəndən sonra devam edəcək. Həm də aktiv olmursunuz. Artım az olur, baxış sayı az olur, mənə də sərf eləmir. Necə siz əzizlərim? Hoş gördük sizi bu isti günlərdə. Baştan hoşuza gəlir. O keratindən sonra elə olur. Bir keratin yox, daha doğrusu keratin satin baxım. Hələ istirahat keçsə gedəcəm görək halının yanına keratina. Və bu qol baxlarımı taxdım. Oturmuşam 211 gözlürəm. Maskamı da hazır elədim. Öbür maskanı takmıştım tibbi olan. Amma gördüm nəfəsim çatmır. Parçada daha çox nəfəsim çatır. Yaxşı gələm onu qadağan eləm. Mübləş şükürlər olsun. 211 əladır. Qəşəng dəyişiblər. Bakı basın maşın avtobusları qırmızı olubdur. Super əla. Amma bir dənə pişir. Buralarda kart yeri yoxdur doldurmağa. Bənəyam, Bakı Nəqliyyat Agentliyi bunu nəzərə alın, ala bilmirəm. Siz mi qoyursunuz o kart yerlərini? Ya başqa yerlər var. Əlaqə saxlayın ki kart yerləri olsun. Eləcə də neftçilərdən Palamgilə olan 76-dır. Nədir avtobus 77-dir, 76 yanıma deyil. Kartlandır. Hamısı süper, gözəl yox. Orada qırmızı deyil, adi avtobuslardır. Sadəcə kartlandır. Amma kart durmaq yeri yoxdur. Yalnız və yalnız neftçilərdədir. Yəni hamı o taya gedən də bu taya gələn, yəni ortadan minib axıra gedən də, ya razindən minib axıra gələnlər hamısı belə kobud dildə desək kart dilənir, pulu verir ki mənim kartıma, verir ki mənim kartıma pul yükləyin, kartım yox, kartım var, kartımı doldura bilmirəm. Bunu nəzərə alın, zəhmət olmasa. Mən kart sistemini xoşdurum. Yeganə olaraq kart doldurma aparatları olsun və o aparatlar əlbəttə ki işlək olsun. İnanırsınız kartımda 40 qəpik pul varmış, 35 qəpik getdi. Bilmirəm, vallahi ikinci kartımda pul var ya yox. Pul yoxdursa gedəndə dilənməli olacaq. Özü gərək xırdaxlayım, xırda pul tapım, dilənim. Dəhşətdir. Buralara kart yeri qoysalar super olar. Divan kaçerilərdən. Bağım bir ramalandı, mütləq olaraq alacağım bundan. Xoşum gəlir. Bilirsiniz nə almağa gəlmişəm? Mənim cins şortuklarım. Keçən yol giyinirdim, dar olmurdu. Brodi bu kökəlməmişəm, amma daralır. Onu aktaran bir də bir kişiyə baxacaq. Dedim 211 gəlmədi, hiç bilməm, kartımda pul var deyə. Gördüm 20 yanvara adam başı 1 manatdan adam gəlir. Şortik tapdım, daha doğrusu dizdən aşağı kapri idi, kəstirdim dizdən elədim, diz 1.40 dizdən yuxarı. Üstündə koftiçka aldım, at paltarı aldım. At paltarları göstərməsəm də olar, yəni biz qaltırda axırı, arxası açıq silikon, çünki mənim bir paltarım var, arxası tam açıqdır yumru. Oradan nə giyinsən görünür. Və bir iki dənə daş aldım. Heç o vaxtdan aldığım daşlardan gələk 2 moncuq düzəldim. Qalmış 1 moncuqluq da almışam. Daşları göstərərəm. Sizə evə çatmışam. Bir rizalit aldım. Bax, rizalitin ortasına belə bir akat aldım. Kulun ortasına belə eləyəcəm. Və kulunu kolye almacaq. Rizalit moncuqlardır. Zümrüdə oxşayır. Və belə bir üzüy aldım. Əlimdəki üzüyə oxşayır. Əlimdəki üzüyə oxşayır. Ayarlananda. Güya ki, üzərində sitrin də altında nə bilim nədir. Xristaldır, da xristaldır nədir, belə. Zəmənim, pendirli pirog, mən sevirəm pendirli pirogları, pendirli buxaları. Buradan kampot, mənə növbəyirəm. Paltardır, bu hissəsi də, bu hissəsi də silikondur. Arxa fona baxmırıq, belə bir şortikdir. Əslində şortik buradan idi, dizdən bu qədər aşağı idi, kapı kimi bir şey idi, kəstirdim, şortik elədim. Buradan da elətdirə bilərdim. Sadəcə mən kök olduğum üçün mənə çox buradan filan yaraşmır. Ona görə bu uzunluqda saxlamağı məsləhət gördüm və belə bir kofta aldım. Koftanı belə də giyinmək olar, burasını düyünləyib də giyinmək olar, altından top da giyinib qabağını açıq saxlamaq olar, kətandı. Belə aldıqlarım bu qədər. Mənə mübarək.